gözəl dizaynına və ailəsinin sağlamlığına xüsusi önəm verənlər, müasir üstünlüklərə malik, ekoloji təmiz, yüksək keyfiyyətli boyaları və divar kağızlarını təqdim edən Tikurila Marburg mağazalar şəbəkəsi artıq xidmətinizdədir. Artıq Tikurila və Marburg şəbəkəsinin yeni filialı Neftçilər metrosu yaxınlığında istifadəyə verildi. Keyfiyyətli divar kağızları və boyaları almaq istəyən müştərilərimizi öz ünvanımıza dəvət edirik. Gəlsinlər, endirimlərdən yararlansınlar, xüsusi endirimlərimiz var asılışla bağlı, çatdırılma pulsuz. Bizdən divar kağızları alan müştərilərimiz üçün kreylərimiz hədiyə olacaq, çatdırılma hədiyə olacaq. Boyalarımızdan alan müştərilər isə təmizləyici vasitələr olaraq xüsusi hədiyə olacaq. Burada sizə təqdim olunan zövqlü Marburg divar kağızlarının bir çox üstünlükləri var. Belə ki, şişə liflərdən ibarət, ekoloji təmiz, divarda hava keçirmək qabiliyyətinə malik, çata qarşı dözümlü, ləkə götürməyən, dağıqlıqla təmizlənən, birləşmə hissəsi qətiyyən nəzərə çatmayan bu divar kağızları evinizə xüsusi dəbdəbə bəxş edəcək. Abunamız Marburg firmasıdır. Yəni ki, hər növ avaylarımız var, vinil var, filizirin var. Gördüyünüz bütün katoklar hər avayla burada olur. Yəni biz də bir usta kimi gedirik, bu gözələşdiririk. Biz bu yüksək olan istirilən filmat biləklərlə biz də bu avaylara vururuz. Avayların keyfiyyəti altından tozu yumasızadır. Uzun ömürlü olur. Bu biləklər burada da lubay avayları oturur. Yəni ki, tam zamanatla edilir. Heç bir daha problem yoxdur. Həmçinin siz Tikurila boyaları ilə evinizi təmir etməklə həyatınıza rəng qatacaqsınız. Finlandiya və Almaniyanın çöl və içəri sahələr üçün boyalar, İtaliya istehsalı dekorativ boyalar, allergiya və asma xəstələri üçün həmçinin antibakterial boyalar, su və sintetik pol və parket lakları, poliuretan və epoksid boyalar, nəm və kif əleyhinə Almaniya istehsalı xüsusi materiallar sizi gözləyir. Ən əsası, 5 dəqiqə ərzində kompüter vasitəsilə istənilən rəngin hazırlanması, həmçinin xüsusi aparat vasitəsilə qarışdırılaraq istənilən rəngin alınması realdır. Bizim mağazada Marburg boyalarla birgə dekorativ Tikurila boyaları da mövcuddur. Su əsaslı və digər dekorativ boyalar, yüksək keyfiyyətli dekorativ boyalar mövcuddur. Hal-hazırda tavanda gördüyünüz əl işləri bizim əl işlərimizdir. Mən də əməkdaşımla bir yerdə müştərinin istəyinə asılı olaraq kreativ əl işlərini təqdim edə bilərik. Məkanın açılışında iştirak edən məşhurlar da bu məhsullardan məmnunluğunu dilə gətirdi. Mən də təbrik edirəm ümumiyyətlə bu məkanın açılışına xeyir dua verəm inşallah. Allah ruzulu bərəkət eləsin. Elə məkanın sahibkarı ilə də tanış olduq. Çox səmimi bir qardaşdır və düşünürəm ki, qəlbinə görə də inşallah məkanında Allah Taala daima bol ruzu bərəkət bəxş edəcək. Bakıda sayılıb seçilən, belə deyim, nömrə 1 məkanlardan olan bax bu gözəl Abu evindəyik. Mən də özüm də bax öz evimə gözəl dekorlar əldə etmək üçün bax bu məkanı seçdim. Çox sevindim, gəlməyimə də şad oldum. İstəyirəm ki, bütün xanımlar da, bəylər də üst tutsunlar bax bu gözəl məkana. Həqiqətən də burada hər bir zövqə uyğun bax belə gözəl dekorlu aboylar var. Buranı çox bəyəndim, əziz tamaşaçılar. Hər birinizi dəvət edirəm. Gəlib qeyri-adi, göz oxşayan, evinizi bəzəyən, yüksək keyfiyyəti ilə seçilən divar kağızlarını bu mağazadan əldə edə bilərsiniz. Bunun yuxarısında işıqlandırıcı var, görsənmir. Ancaq oradan yəni işıqlar yanaraq bu divar kağızında xüsusi bir özəllik var ki, müxtəlif çalarlara çalır. Bunu göstərərsiniz. Bunu çox bəyəndim. Sözün açığı bundan birinci dəfədir mən bu mağazada görürəm. Bunu çox bəyəndim. Hətta burada çox gözəl bir rəngli bir effekt var. Mənim otağımın rəngidir. Sevdim bunu. Hər halda yararlanacağam mən də. Yararlanmaq istəyənlərə də buyururam. Çox gözəl şəbəkədir. Fərqli və maraqlı məni cəlb edən mövzu nədən ibarət oldu? Deməli, İtaliyanın burada dekorativ boyaları var. Bunun özəl tərəfi bundan ibarət idi və Finlandiya, Almaniyanın su tərkibli boyaları var. Bugündən yeni bir aboy məkanı fəaliyyətə başladı. Tikurila Marburg adı ilə başladı. Mən də baxdım aboyları, çox bəyəndim, çox gözəl aboylar var burada. Evinizin aboylarını dəyişmək istəyirsiniz, düşünmədən məncə bura üst tutmalısınız. Çox qəşəngdir, xeyirli uğurlu olsun.
Renklerin insan hayatına ve duygularına təsiri büyüktü. Bu sebepten evinizi Malbrook divar kağıtları ve tikurila boyalarıyla boyayın ki, hayatınız da rengarenk olsun.